Dövlət başçısı İlham Əliyev bugün bir neçə sərəncam imzalayıb. Sərəncamlara əsasən Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Yaşar qızı Abdullayeva Azərbaycan Respublikasının Fransa Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Qeyd edək ki, Leyla Abdullayevanın həyat yoldaşı Hüseyn Hüseynov da Azərbaycanın Bolqarıstandakı səfiri vəzifəsindədir. Amalia Pənahovanın oğlu yenidən səfir təyin edilib. Prezidentin sərəncamı ilə İlqar Muxtarov Azərbaycanın müqəddəs taxtacda fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Qeyd edək ki, İlqar Muxtarov daha öncə Azərbaycanın Meksikadakı səfiri vəzifəsində çalışıb. Yazıcı Anarın oğlu da səfir təyin olunan məşhur övladları sırasındadır. Tural Anaroğlu Rızayev Azərbaycan Respublikasının Misir Ərəb Respublikasında və eyni zamanda Sudan Respublikasında fövqəladə və səlahiyyətli səfiri Azərbaycan Respublikasının Ərəb Dövlətləri Liqası yanında daimi müşahidəçisi vəzifələrindən geri çağırılıb. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Tural Anaroğlu Rızayev Azərbaycan Respublikasının Əlcəzair Xalq Demokratik Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Rəhman Sahiboğlu Mustafayev Azərbaycan Respublikasının Niderland Krallığında fövqəladə və səlahiyyətli səfiri təyin olunub. Elxan Polxov da təyinat alıb. Elxan Polxoğlu Polxov Azərbaycan Respublikasının Misir Ərəb Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Prezidentin protokol xidmətinin rəisi də səfir təyin olunub. Elçin Tələtoğlu Bağırov Azərbaycan Respublikası Prezidentinin protokol xidmətinin rəisi vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Elçin Bağırov Azərbaycan Respublikasının Birləşmiş Ərəb Əmirliklərində fövqəladə və səlahiyyətli səfiri təyin olunub. Prezident İlham Əliyevin daha bir sərəncamı ilə İlqar Yusif oğlu Muxtarov Azərbaycan Respublikasının müqəddəs taxtacda fövqəladə və səlahiyyətli səfiri təyin olunub.